Özünü Fransanın Ermənistandakı səfiri kimi qələmə verən şəxs gülünc açıqlamalarını davam etdirir. O, tamam aidiyyatsız bir məsələni belə öz aləmində Azərbaycana hücum etmək imkanı kimi görür, diplomat kimi deyil, daşnaq, revanşist erməni kilsəsinin təmsilçisi kimi danışır. Xüsusən Ermənistanın baş nazirinin BMT Baş Assambleyasında çıxışından sonra belə açıqlamalar verməklə o təkcə özünü deyil, həm də son illərdə bir-bir ölkələrdən qovularaq biabır olmuş Fransanı daha da gözünə salır. Fransa diplomatiyasının Talleyrandan Ermənistandakı səfir səviyyəsinə düşməsi acınacaqlı durumdur. Özünü səfir kimi təqdim edən şəxsə zəruri bir xatırlatma etmək istərdik ki, işğaldan 30 il ərzində əziyyət çəkmiş Azərbaycandır və Fransa buna faktiki olaraq dəstək verib. Həmçinin xatırlatmaq istərdik ki, Əhmədiyyə Cəbrayılovun nümunəsində Azərbaycan xalqının oğulları nasist Almaniyasının işğalı altında olan Fransanı azad etmək üçün fədakarlıqla mübarizə aparıblar.